Daha bir qətl hadisəsi İmişlidə baş verib. Göbəktala kəndində 36 yaşlı Pünhan Hüseynov mübahisə zəminində yaxın qohumları olan 30 yaşlı Səbuhi Əmrahovu və 35 yaşlı Amid Əmrahovu bıçaqlayıb. Amid hadisə yerində ölüb. Səbuhi Əmrahov isə yaralı vəziyyətdə Beyləqan rayon mərkəzi xəstəxanasına yerləşdirilib. İmişli rayonu prokurorluğunda fakt üzrə cinayət işi başlanıb. Pünhan Hüseynov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib.